Qarşıdakı günlərdə havanın temperaturunun bir qədər də yüksələcəyi gözlənir. Günün bəzi saatlarında hündür mərtəbəli binaların inşasında yüksəklikdə. Müxtəlif obyekt və ərazilərdə işləməyə məcbur olanlar var. Hava isti olduğundan texniki təhlükəsizlik geyimlərindən istifadə də ayrı bir işgəncəyə çevrilir. Elə bu səbəbdən həm istehsalat qəzalarının, həm də gün vurmaların sayı artır. Yay yenidən öz qızmar üzünü göstərməyə başladı. Paytaxtda havanın hərarəti 40 dərəcəyə yüksəldi. Xatırladaq ki, yayın ilk günlərində olan istilər səbəbindən onlarla şəxs gün vurma ilə xəstəxanaya müraciət etmişdi. Xüsusilə daha çox inşaat sahələrində çalışanlar üçün yüksək temperatur təhlükə yaradır. İşçilərin səhhətinin qorunması, işçilərin müəyyən iş saatlarının təmin olunması, yəni işləmək üçün təmin olunması, işçilərin istirahəti üçün xüsusi yerlərin ayrılması, su ilə təchizat, xüsusi geyim formaları, yəni məsələ qış aylarında bizim tətbiq elədiyimiz inşaat təbilqələri yay aylarında tətbiq oluna bilməz. Onların arasında xüsusi hava təbəqəsi olmalı. Lakin bütün qaydalara riayət etmədən işçiləri günün qızmar saatlarında da işləməyə məcbur edən inşaat sahələrinə rast gəlinir. Belə olduqda işə götürən şəxslər üçün hər hansı cəza nəzərdə tutulubmu? Hər hansı bir orqan deyək ki, bilavasitə pretenziya eləyə bilməz. Amma Fövqəladə Hallar Nazirliyinin xüsusi qurumları, xüsusən istidən əvvəl xüsusi külək rejimi olanda, belə deyək ki, xəbərdarlıq mesajları göndərilir, tikinti aparan şəxsin və ya məsul şəxsin telefonuna bilavasitə və ona uyğun olaraq həmin göstərişin pozulması halında müəyyən inzibati cəza tətbiq oluna bilər. Qarşıdakı günlərdə havanın temperaturunun bir qədər də yüksələcəyi gözlənilir. Paytaxtda 41, bəzi regionlarda 44 dərəcəyə qədər isti olacağı proqnozlaşdırılır. Cəfər Talıb, Samir Göylərli, Nərgiz Elmanqızı, Space Xəbər.